Bakıda intihar hadisəsi baş verib. Hadisə paytaxtın Xətai rayonu Əhmədli qəsəbəsində qeyd alınıb. Qəsəbə sakini 1978-ci il təvəllüdlü Əliyev Fərid Hüseynoğlu yaşadığı evin həyətində özünü asıb. Digər bir məlumata görə, Fərid Əliyev Türkiyə şirkətinə məxsus gəmidə mühərrik ustası vəzifəsində çalışıb. O, 2 il əvvəl Liviyada girov götürülüb. Bir neçə gün əvvəl girovluqdan xilas olan Əliyev Azərbaycana qayıdıb. Fərid Əliyevin psixi pozğunluq nəticəsində özünə qəsd etdiyi ehtimal edilir. Faktla bağlı araşdırma aparılır.